Aygün Kazımova deyirlər, yaman Namiq Qaraçıxurunu pərt edib. Aygün, ümumiyyətlə, elə həyatda da, elə səhnədə də, yəni o fikirlər var da, o insanlar var ki, çəkinir, o fikirləri söyləməkdən qorxur, ehtiyat edir, düşünür ki, yaxşı deyil, qarşısındakın xətirinə dəyər filan. Aygün deyir, hamısını deyir çəkinmədən. Və deyirlər ki, səhnədə Namiq Qaraçıxurluya deyib ki, sən məni xoşbəxt edə bilmədin, səhnə məni xoşbəxt etdi. Bəli, necə deyib, sağ ol Namiq, səhnə məni xoşbəxt edir, amma sən edə bilmədin. Çünki biz niyə deyib, Namiq deyib ki, səhnə Aygün xanımı çox xoşbəxt edir, o da nə etməlidir, bunun qarşılığında Namiq Qaraçıxurluya cavab verib ki, sən edə bilmədin, səhnə etdi. Əslində, bilirsiniz necədir, dünyanın istənilən yerində, istənilən nöqtəsində, istənilən nə bilim məkanında, nəyində, o qədər iki sevən. Bir-birlər üçün Leyli Məcnun olublar, Fərhad və Şirin olublar, Sona və Bahadır olublar, Əsli və Kərəm olublar. Sonda heç bir il keçməyib, 6 ay keçməyib, məlum olub ki, heç bir-birlərini sevmirlər, bir-birlərini başa düşmürlər, anlamırlar və ayrılırlar. Təbii ki, belə məntiqlə fikirləşəndə qadın tək dünyaya gəlib, kişi də tək dünyaya gəlib. Məcbur deyil ki, onlar ömrü boyu bir-birini sevməyə, bir-birinə işgəncə verə-verə, gözlərini mazol edə-edə bir yerdə yaşamalıdır.